Ceyhunə, burada yaşayırıq. Suya görə bizim şikayətimiz lap çoxdur. Vallahi lap çoxdur. Biz 8-9 ildir biz bura köçmüşük. Elə köçəndən də elə binənin suyu yoxdur, binənin suyu yoxdur. Düz deyim, məktəb tikdilər, bağça tikdilər, sağ olsunlar demirik. Amma bəs olmasa suyu da versinlər axı. Yolun o üzündə su var. Dəmir yolun o üzündə su var. Saxoza kimi su çəkilib. Amma nə olsun, bu məhəllədə su yoxdur. Nə qədər insan şikayət eləyər. İcra hakimiyyətindən belə adam töküldü, gəldi. Nə oldu? Üzündə yayda çox. Mən şəxsən özüm kanaldan çəkmişəm. Kanal da mundarçılıq da, elə hamı bilir də. Kanaldan çəkmişəm, hə. Pal-paltarı göy onunla yumağa, o da gündə elə xəstəliklər çıxı gedir də. Qribuq. Açıq su deyə kanal, kanal bilirsiniz də burada. Hə, su varma üçün. Hə, belə də maşınlarla su alırıq. İşlətməyə də gedib maşınla oradan-buradan gətiririk. Çatdırmaq olmur, biz nə qazanırıq? Mənim özüm işləmirəm. Yercəndə yoldaşım işləmir, 3 dənə uşağım var. Nə ilə? Nə ilə alaq suyu? Nə deyirlər? Deyək, qonşuların, kişilərin çoxsu. Nə qədər ərzələr yazmışıq, haralara kim ərzə gedib. İcradan gəldilər o gün, bizim kəsəvəti gəldi, bələdiyyə gəldi. Ay, siz şeydə yoxsuz, planda yoxsuz, planı gözləyin. Plan da bəlkə bir 10 ilə oldu. 10 ilə kimi day biz yıxılaq olə. Hər yanda su var da. Saxozdan belə su var. Təkcə bu istədə yoxdur. Dəmir yolunun o üzündə var. Dəmir yolunun o üzündə var. Hələ elə bu üzünə də pul yığıblar. 300, 400, 500 manatdan yığıb uca dəmir yolunun bu üzünə keçirdiblər. Adamlar var, tanıyıram. Əlimizdə pulumuz doldu, bizə yaxın durmadı. Uca dəmir yolundan keçmək yolunu. Belə də qalanda cəmaatın pulu yoxdur. Mən düzəldərəm, borc eləyərəm, xərc eləyəm. Ya qızılımı satdım, aldım. Bəs başqası necə alsın? Bunun kimlər necə alsın? Çətindir, çox çətindir. Xahiş eləyirik, bizi səsimizi eşitsinlər. Gəlsin də buna bir əncam çəksinlər. Bu bizim günümüz bu su maşınlarını axtarmaqdır. Bizim bu günümüz bu su maşınlarına xahiş eləməkdir ki, çox xahiş eləyirik, bizə su gətirin. Onlar da çox vaxt gətirmirlər. Ya maşın sınır, ya nəsə olur. Günlərlə susuz qalırıq. Yəni günlərlə bayaq cəmaət o kanalı deyir, qardaş, onu deyir. Gedib baxarsınız bir orada. Mənim o kanaldan çəkib su işlətməyə ürəyim gəlmir, işlədə bilmirəm. Onu mən içə bilmərəm. Mümkün deyil, ora hər şey axıdılır, hər şey gedir. Yoxumdur mənim. Su maşını da xarab oldu, mən 3 gün, 4 gün susuz qalmalıyam ki, mən uşağa deməliyəm, susuz qalaq, hələ yuyunmayın, bir kirli qalın, ya su içməyin, gedim mən maqazindən artıq xərçəkim su alım gətirim ki, maşın düzələcək, mənə su gətirəcək. Yəni, bu problemlər çox xahiş edirəm sizdən artıq dərəcədə, qoy çatsın. Yenə deyirəm, mən bilirəm ki, bizim ölkə başçımız Mehriban xanım bundan xəbəri yoxdur. Yəni, cəmaatın, əhalinin bu vəziyyətdə yaşamağından xəbəri yoxdur. Artıq dərəcə xahiş edirəm, bizə dərdimizə bir əlac eləsinlər. Mustafa Tağoğlu. Neçə? Azərsu Açıq Səhmdar Cəmiyyətinin 70% tanıyır və məni görəndə qaçıb gizlənirlər. Səbəb aşağı-yuxarı 6 dəfə qəbula yazılmışam, 2 dəfə təxirə salınıb, 2 dəfə Qorma Hüseynovun qəbulunda olmuşam. Keçən ildən yazdığım ərizələrin heç bir cavabı yoxdur. Kollektiv tək. Ərizələrin nömrəsini deyim, nömrənin biri 11136 kollektiv. Onu 8-ci ay 2018-ci ildə yazdığım ərizəyə 16-sı 1-ci ay 19-cu ildə cavab veriblər. Mən özüm Qorxmaz müəllimə demişəm ki, 2-ci sinif uşağı bundan yaxşı yazardı. Siz götürüb, mən uşaq deyiləm. Azərsu, budura bax, əlimdədir. Qardaş, bu Azərsu Açıq Səhmdar Cəmiyyətinin məndə məktubları var. Bircə dəqiqə. Hiç deyəm, danışa bilməyəcəm. Bir dəqiqə, bax, buyurun. İki dənə eyni məzmunlu məktub. Mən Samsun göstərəcəm. Eyni kopyalanmış vəziyyət. Bəli, eyni məzmunlu məktublardır. Bax, görürsünüz, 4-ü 4-cü ay, 4-ü 4-cü ay. Nə oldu elə? 2-si 10-cu ay, 16-sı 1-ci ay məktublara eyni, yəni burada bir dənə tarix dəyişdirilib, bir də şeyin nömrəsi. Nədir? Açıq Səhmdar Cəmiyyətinin mənə yazdığı, mən bunu yazsam utanardım. Yazdığı məktubun nömrəsi. Başlayaq Qormaz Hüseynovdan. Deyirəm ki, aşağı yazmışsınız ki, su həyatdır, susuz həyat yoxdur. Bir mənə bir dənə deyirəm, arayış verin. Mən gedim mühəccirlik istəyəndə, desinlər, niyə gəlmişsən, deyim ki, mən su vermirlər. Ya da dedim, yazmışsınız ki, su həyatdır, susuz həyat yoxdur. Bilmə onu kim yazıb. Amma da onu tutuluyum, da orada nə mənası var onun? Susuz həyat yoxdursa, 840 kvadrat ev tikmirəm, çəkə bilərsən, bu ev mənimdir. Yaşaya bilmirəm. Baseyn dişdim, birində pişik ölüsü tapdıq, birində də cücə ölüsü. Nədən mən oradan su içim? Antisanitariya. Mən deyirəm ki, orada Qorxmaz müəllimə cəmaat kanaldan su içir,
belə rişxəndlə deyir ki, yox, yox, yaxşı, şeydən su içilməz kanaldan. Deyirəm ki, Qorxmaz müəllim, mənə iki sözdən, bir cümlədən ibarət məktub verin, su vermirəm. Möhür, imza, başqa şeymə lazım deyil. Ya da verin, nə verə bilirlər məktub, nə də su verə bilirlər. Fikrim çatır, dedim, babudura, biz kollektiv ərzə yazmışıq, göstərə bilərsiniz, problem yoxdur. Babudura, ərzənin bir nüxsəsini vermişəm Xəzər rayon icra hakimiyyətinə, bir nüxsəsini göndərmişəm Bakı icra hakimiyyətinə, bir nüxsəsini vermişəm, ora bir nüxsəsini saxlamışam, baxımdura, bax, nömrəsinə baxımdura, buyurun. Qeydiyyatdan keçirmişəm hamısını, kanseliyaridən, mən uşaq deyiləm, mən belə deyim ki, dövlət strukturalarında, yuxarılarda işləyəndə onlar hələ dövlət strukturasıya iş nə olduğunu bilmirdilər. Qorxmaz müəllim, mənim yanımda iki dənə bizim kvartalı çəkdi, işarə elədi ki, buranı həll edin. Gəldi Mübariz müəllimin yanına. Mübariz müəllim dedi ki, hələ köhnə binada yaşayırdılar onu, köhnə binada işləyirlər, Azərsonun köhnə binasında. Mənə dedi ki, bəs bizdə layihə yoxdur, Şöhrət müəllimdən asılıdır, layihə olsun, heç bir problemi yoxdur. Getdim, nəsə çox böyük çətinlik, əzbər bilirəm onların daxili telefonlarını, 55-44. Zəng elədim, düşdüm başqa yolla, onun mavini var, Tural. Düşdüm qəbula, dedi ki, yaxşı, biz bunu layihələndirəcəyik. Dedim ki, bizim ərizəmiz var ki, cənab başçı, obrinə yazmışam, cənab Qorxmaz Hüseynov, öz vəsaitimizlə bizə su verin. Ayıbdır, Azərbaycan Respublikasını, bilmirəm nə dərdiyim, Xəzər 70% ilə Xəzərin hövzəsindədir, da, kənarındadır. Bəli, dedim, dedi, biz heç maliyyə lazım deyil. Bizim özümüzün maliyyəmiz də var, özümüzü maliyyəşdirəcək də, çəkəcək də. Problem nədir? Nümayəndəni göndərdim Mübariz müəllim, sağ olsun. 18 metr həyətdən o tərəfdən su keçir. Dedim, gətirin, çəkin. Patron yoxdur, şeyin altından keçməz. Dəmir yox xəttin altı. Dedim, niyə keçmir? Bomba qoyuruq bəyəm, nədir? Axırda öyrəndim başqa yolla, dedim, filan yerdən patron qoyurlar. Patron deyirlər də o inşaat dilində. Dedim, oradan keçirin. Keçən dəfə də dedim ki, mən bilir bundan qabaq Rusiyada keçirilmiş o dünya futbol çempionatı oldu, onun topunu oxşuyuram. O vurur bu yana, bu vurur ona. Dedim, mən Bakı-Moskva yolunu dəvəçi Bakı eləmişəm. Nə qədər keyif gəlmək olar? Mən orada yaşayırım, çünki burada yaşamağa həyat yoxdur. Bu nə tər, biz bunu başa düşək ki, bu nə deməkdir, bilirsiniz? Qasıda bir jurnalist kimi sual verim. Cavab verməsəm, mən verəcəm özüm o sualın cavabını. Bu, bilirsiniz, genosid deməkdir millətə qarşı. Su nə demək? Bu ərazinin əhalisinə çatmır. Və gözlüyün yeni boru çəkiləcək, o da ki, 2023-cü ildən sonra çəkilməsi planlaşdırılır. Ondan sonra bəlkə bu hissələrə su verildi. Amma indi bu küçə 40 ildə yaşayış olan bir küçədir. Yəni, özünüz görürsünüz də, boş ərazi yoxdur. Tamamilə hər tərəfdən hamısı insanlar yaşayırlar. Cəmisi aeroportun 2-4 kilometrində yaşayırıq. Burada yaxındayıq. Buradan bir su xətti keçməlidir. Su xətti keçir, amma həmin su xətti gedir Mərdəkana. Bu üzdə su keçir. İcizə ver, mən qutarım. 15 günlük evə su gəlir. Qoy qutarsın, bana. Buradan ana bir xət keçir, 1100-lük boru keçir, o gedir Şaqana, gedir Mərdəkana. Əsasən onlara həmin su verilir. Burada bir qisminə orada paylayıblar. Amma əlavə adamlara verilmir, nəyə görə ki, bizə su çatmayacaq, onların su narazı olacaq. Əgər suları çatmırsa, heç olmasa götürsünlər suyu, vaxtı vaxtla versinlər. İki gün bura versinlər, iki gün oraya, gündə növbəli bir prinsiplə versinlər. 40 ildə biz yaşırıq, bizdə su yoxdur, orada təzə məhəllə sağlar Mərdəkanda götürüb onlara suyu verirlər. Nədən?